Başlasın. Sizin Sen gününüz. getmirsən, sen ne deysən? Sizin gününüz başlasın. O getmir ama bizim günümüz başlasın. Maalesef babası yetmiyor. Bugünü kızımla özümüze ayırmışız. Gidirik geçək, əylənməyə. Bugün artık gün ortadır. Düz akşama kadar bizimdir. Akşama kadar özümüze vaxt ayırmışıq kızımla. Herkese selam kızlar. Necəsiz? İnşallah ki yaxşı olarsınız. Şükür, elhamdülillah biz de yaxşıyıq. Dünənki gün 8 Mart günü biz də özümüzə vaxt ayırdıq. Daha doğrusu mən bunu ayın 7-sində çəkmişdim. Niyə? Çünki 8 Mart günü həqiqətən şəhər çox insanla dolu olur. Kafelər çox dolu olur. Bəzən də oturmağa stol tapmısan. Biz də qərar verdik ki, ya bir gün əvvəl, ya bir gün sonra çıxarıq. Bir gün əvvəl çıxmaq alındı bizdə də. Öncə getdik Gecəyraniyə alış-veriş elədik. Əynindəki burada geyindiyi paltarları indi aldıq. Öz paltarlarını paketlədik. Təzə aldıqlarımızı geyindi ki, gəzməyə gedir, qoy çiçi paltarlar geyinsin. Ondan sonra kızım iqra istədi. Getdik, iqra oynadı. Ona söz vermiştim ki bugün bizim günümüzdür. Sen ne istesen o olacak. O da həqiqətən nə istədisə onu elədim ki, qoy ürəyincə olsun, əylənsin, sevinsin. Mənə zəng eləyibdi ki, sən nərə çiçək xoşduysan, sənə sürprizim var, amma deməyəcəm. Sən nərə çiçək xoşduysan, gedib məktəbə verdiyim puldan mənim üçün çiçək alıbdı ki, mənə 8 Martımı təbrik eləsin. Deyirəm ki, Rəna, bəs sən ac qaldın, mən sən məktəbə verdiyim pulu getdin, ac qaldın, sən getdin çiçək aldın. Deyir, yo, 60 qəpiyinə yemək aldım, 40 qəpiyinə də bu çiçəyi aldım sənə, ac qalmadım. Qızım burada ürəyincə əylənəndən sonra getdik kassada kuponlarımızı verdik, adımızı yazdırdıq, sonra keçdik kitabxanaya. Bilirsiniz, əgər olduğum yerdə kitabxana varsa, mütləq o kitablara baş çəkirəm. Çünkü kitapları çok sevirəm. Burada da geldik, kitaplara baxdıq. Amma ki, həmin gün kitap almamışdıq. Спасибо. Всех вас поздравляю с выставкой. За вас сильно. Сибирь, сия. Создание. Nasıl olsa. Ben çıtıkla yemeğe çok istiyorum. Kızım xəngəl istədi. Xəngəl də hazırlanana qədər biraz vaxt aparan şeydir. Başımızı firi ilə qatırıq ki, xəngəlimiz gəlsin. Rəna, paltarın çox qəşəng yaraşıb deyil kızım. Mübarəksən. Nazlı kızım benim. Buyurun Rena. Ne terbiyesi. İstemedim ama yaptım. Şimdi bunu bir şey diyeyim ama neyse bir şey edeceğim. Hiç belə. Yeter. Böyle.
Elim yandı. Ha? Töküm. Get bura töküm istəyirsən. Belə eləyim. Tök. Normaldır değil mi? Düşürülür. Nuşlarımız öpüşsün, nuşlarımız. Acıdı onlar. Acılan təmizləyirsən. Biz çıxdıq qızlar. Gedirik indi. Qızıma deyirəm gedək bir yerdə oturaq çay içək. Deyir o qədər doydum ki çay falan istəmirəm. Gedirik indi. Əgər istəsə bir yerdə oturub çayımızı da içərik. İstəməsə də marşruta binib gedərik evimizə. Qəşəng əyləndik, gəzdik. Saat artıq 7-yə qalıbdı. Daha bəsdir. Mən istəyərəm bir yerdə oturaq çayımızı içək, amma qızım istəmir deyə gedirik evə. Bugün onun günüdür. Nə istəyirsə o olsun. Sen de tercih ediyorsun. Yol üstü bir dənə də evimizə gedəndə tort aldıq ki, evdəki xanımlarla da gedək, kəsək yeyək, əylənək, tatlı yeyək, tatlı konuşaq dedik. Bir dənə qəşəng yol üstü tort aldıq. Tortu da həmin bu güllü tortu da Rəna seçdi. Qaddam mən alım, körpə maralım. Ayrılığından koyma saralım. Atama hediye aldı. Hmm. Ve bana gerek nedir? Birincisi bundan başlayalım. Çünkü en birincisi bu. Mesela marak çaldı. Tamam. Bu ayranı bunu mən qopartdım, affedersin. Hey sen Sən görmə. aldı çok Ah, güzel. tut görüm bunu. Hə, onu mən elədim. Tuttuğumuz açsın. Evet, şimdi açar. Ya ne bu. güzel. Vay, Burloku da ayranla şey asa bilərsən. Ne güzel. Çok güzeldi. Evet. Ama lafı yok. Bunda. Lafı bir yakışıyor. Kendi buna at. Lafı bir yakışıyor. Hmm. Kendi buna at. Korku. Tarafka. Wow, ne güzel. Rəna, sənin arxitin var idi axı. O şey, burası düşmüştü axı. Qırılmışdı. Hə. Bağışlayayım. Aa, rəngi mənim sevdiyim rəng Rəna. Ne güzel. Mənim sevdiyim rəngdir. Yelkənən rəng. Baba yerim. İkimiz də şəriklik edərik də bərabər, hə? Hə. Mübarək sənə, ana. Sağ ol, hadi. Çox qəşəngdir. Baxın. Yumuşaqdır. Burada da yəqin işıqları var, ha? Bəlkə zaryadkaya qoymaq lazımdır. Tatlış. O birisindən daha güzeldir. Bu. Rəngi çox qəşəngdir. Sağ ol, hadi. Səni çox sevirəm. Mən də öz kanalım vasitəsindən bütün izləyicilərimin əzizlərini təbrik eləyirəm. Məsələnin xatırlanmaq olduğu, düşünülmək olduğu bu gündə, hədiyyənin heç bir önəmi, heç məbləğ önəmi olmadığı bu gündə, yoldan dərilən bir çiçək, yolda bitən ot belə aparılanda, mutlu olan qadınların günündə, inşallah ki bütün qadınlar xoşbəxt olar. Çünki kişilər
Kişilərə bir hədiyyə alıb versən, o təşəkkür eləyər, alar. Amma qadınlar elə deyil. Qadınlar qarışqanı fil eləyəndir. Aldığı bir nə qədər balaca, nə qədər ucuzlu da bir şey olsa, o hədiyyəni çəkər, altına şeirlər, sözlər yazar, üstünə də bir mahnı montajlayar, öz statusunda təşəkkür eləyərək paylaşar. Yenə deyirəm, qarışqanı fil eləyib böyüdən biz qadınlar eləyik. Ona görə də İnşallah ki, heç bir qadının gözü heç bir başqalarının statusunda, başqalarının əlindəki çiçəkdə qalmasın. Özəl günləri həmişə xanımlarım xatırlansın, sevdikləri tərəfindən dəyərli tutulsun deyə düşünürəm. Hər kəsə də bunu arzulayıram. Burada da artıq mamam iftarını edibdi, tortumuzu kəsdik, qəşəng çayımızı içdik, qəşəng söhbətlər elədik, müzakirələr elədik. Heç kimin haqqında yox ha, öz haqqımızda qəşəng söhbətlər elədik, gözəl vaxt keçirdik. Sizlərə də gəldiyiniz üçün, izlədiyiniz üçün təşəkkür edirəm. Bəzən yazırlar ki, izlənmələrin düşübdür. Heç önəmli deyil. Əsas odur ki, mən kanalımı sevərək işlədirəm. Mən kanalımda xoş günlərimi sevərək paylaşıram. Bu mənim artıq gəlir yerimdən çox, bu mənim xatirələrimdir. Hər birinizə gəldiyiniz, izlədiyiniz üçün təşəkkür edirəm. Özünüzə yaxşı baxın. Hələlik.